2021-ci ildə Novruz bayramında qeyri iş günləri məlum olub. Xəbər zamanı xəbər verir ki, Nazirlər Kabinetinin 2021-ci il üçün Novruz bayramı günlərinin müəyyən edilməsi ilə əlaqədar müvafiq qərarına əsasən 2021-ci il martın 20, 21, 22, 23, 24-ü Novruz bayramı günləri müəyyən edilib. 2021-ci il martın 20 və 21-i həftənin şənbə və bazar günlərinə təsadüf etdiyindən Əmək Məcəlləsinə əsasən iş və istirahət günlərinin yerləri dəyişdiriləcək. Beləliklə martın 25-i və 26-sı da qeyri-iş günü olacaq. Novruz bayramı ilə əlaqədar 7 gün ardıcıl iş olmayacaq. Qeyd edək ki, Azərbaycanda bu il Novruz çərşənbələrinin qeyd olunacağı tarixlər də məlumdur. Bu il ilk su çərşənbəsi fevralın 23-ünə təsadüf edəcək. Daha sonra martın 2-sində od, 9-unda isə yel çərşənbəsi olacaq. Novruzun ilaxır torpaq çərşənbəsi isə martın 16-sında qeyd ediləcək.